Ona görə belə məmurlar belə oyunlar çıxardır. Vətəndaşı yığırlar, özlərindən çıxardırlar. Vətəndaş da bilmir, əlindən gələni eləməlidir. Neyinəməlidir? Bezib canından eləməlidir. Kanalımıza müraciət edən vətəndaşlardan biri bildirir ki, İmişli ilə bağlı sosial şəbəkələrdə paylaşdığı bir neçə videodan sonra İmişli rayon icra başçısı William Hacıyev tərəfindən məhkəməyə verilib. O deyir ki, məmurlar ölkə başçısının verdiyi tapşırıqları yerinə yetirmir və bunu ictimailəşdirən vətəndaşlara qarşı qeyri-qanuni hərəkətlər edirlər. İctimaiyyətə və media nümayəndələrinə səslənən şikayətçi hər kəsi fevralın 4-də onun məhkəməsində iştirak etməyə dəvət edir. Mən bir şeyi nəzərdə çatdırım ki, sosial şəbəkələrdə paylaşdığım bir neçə problemlərlə üzbəyüz, İmişli ilə bağlı cənab prezidentimizə səslənirəm buradan, Mehriban xanıma səslənirəm. Çox dəyərli, çox hörmətli, çox izzətli, gözəl çıxışlar, gözəl sərəncamlar, gözəl tapşırıqlar verib, amma onun heç birinin İmişli rayonun icra başçısı icra eləmir. Cənab prezident, bir neçə vaxt öncə bundan qabaq icra başçılarına bir tapşırıq verdiniz ki, vətəndaşları incitmək lazım deyil, vətəndaşlarla rəftarlıq eləməyi başarın. Bunların heç birini eləmirlər. Bunların heç birini bunlar yerində icra eləmirlər. Bunların bu cənab prezident verdiyi tapşırıqların bunlar heç biri icra eləmir. Mənim nəyimi məhkəməyə verəsən, nə vermirsən, ala bilmirsən məndən? Nədir səbəbi? Böyrüyü başı sən vermirsən, yeyib dağıdanlar o tərəfdədir. Məndən nə işin var səni? Məni bir yanıva çağırdığın, bir söhbət elədiyin, bir vətəndaş kimi mənim bir problemlərimlə maraqlandın, sən öz başı məni götürdün, verdin məhkəməyə. Varmı belə bir qanun? Mən prezidentimizə səslənirəm ki, belə bir qanun var, yoxsa yox. Eləyə bilər, eləyə bilməz. Ona görə belə məmurlar, belə oyunlar çıxardır. Vətəndaşı yığırlar, özlərindən çıxardırlar. Vətəndaş da bilmir, əlindən gələni eləməlidir. Neyinəməlidir? Bezib canından eləməlidir. Hər nə eləsə canından bezib, deyir, içəri yaxşıdır mənə. Haray deyir, bəri başdan. Yəni, təbii, bu mənim qəssimə durubsa beləncə, qoy, mən bundan heç olmaya qısasımı alım. Mən media işçilərinə səslənirəm. Fevralın 4-ü, saat 12. 12-15 dəqiqə işləmiş İmişli rayonun məhkəməsinin yanında olsunlar. İmişli xalqına da, İmişli vətəndaşlarına da, veteranlarına da, əlillərinə də, şəhid ailələrinə də səslənirəm ki, hamısı ayın 4-ü saat 12-15 dəqiqə işləmiş olsunlar İmişli rayonun məhkəməsinin, məhkəmə binasının qabağında. Yox, əgər bu belə getsə, mən başqa ölkədən özümə sığınacaq istəyəcəm. Mən özümə başqa ölkədən sığınacaq istəyəcəm, cənab prezident. Hörmətli prezident. Günü gündən gözəlləşən Azərbaycanda, gözəlləşən ölkəmizə biz dolana bilmirik. Bu, buradan bura öz başınaçılıq eləyir. Gör nə qədər, nə qədər bunda imkan yaxşıdırsa, bütün İmişli rayonun orqan işçiləri hamısı bu deyəni deyəcək. Mən deyəni deməyəcək ki. Çünki bu icra başçısıdır. Bunun da yeganə, həm cəzalanmağı mən prezidentimizə həval eləyirəm, Mehriban xanıma həval eləyirəm. Bunun cəzalanmağı və işindən çıxmağına görə. Elə olmasın, İmişlidə nələrsə baş versin. Nə qorxuzmuram, nə heç kimə də xof gəlmirəm. Səhər mənim başıma nə iş gələrsə, həmin bu William Hacıyevdən gələcək. Bunun 100%. Yəni, mən buradan səslənirəm hamısına. Hamı qulağın açsın, eşitsin ki, ola bilər ki, hansı bir variantına məni bu iliştirə bilər. Hörmətli cənab prezidentimiz, xahiş eləyirəm sizdən artıq dərəcədə. Uçuq sökük bir dənə idarədə qalam. Bunu da əlimdən alacaqsa problem deyil, alsın. Alsın, başqa ölkədən sığınacaq istəyəcəm. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.